Allah namazı vacib buyurdu ki, sizi təkəbbürdən uzaqlaşdırsın. Təkəbbürdən uzaqlaşma vasitəsi qərar verdi Allah namazı. Namaz insanın bütün taleyini müəyyən edir. İnsanın başına gələn bütün işlər namazından asılıdır. Namaz dinin sütunudur. Və insanın namazı düz olarsa bütün işləri düzələr. Düz namaz hansıdır? Biz bəzən elə təsəvvür edirik ki, hallı namaz qılırıqsa, göz yaşı tökürüksə, çox halımız dəyişirsə, bu düz namazdır. Amma namazın dəyəri halla ölçülmür. Quran buyurur ki, namaz insanları çirkinlik və pis işlərdən saxlayır. Saxlayırsa düz namazdır, saxlamırsa yox. Ola bilər adam ağlaya-ağlaya namaz qıla, amma ki, namazı düz olmuyor. Namazın qiyməti halla ölçülmür. Namazın əzəməti bundadır ki, görün məni nə qədər günahdan saxlayır. Və keçən dəfə misal çəkdim. Yadınızdadırsa, əskərlərdən misal çəkdik ki, əskər gəlir hərbi xidmətə bir neçə ay, bəlkə də axıra qədər yol yeriməyi öyrədirlər ona. Əskər yerişi ilə getməlidir. Bəzən əskərlər deyir ki, əşib, mən gəlmişəm döyüşə hazırlaşam. Nəyə lazımdır ki, ayağı belə at, mənim qabamda belə salam ver, belə elə. Bunun da məqsədini başa saldıq ki, əskər hiss eləməlidir ki, əskərdir və zabitin əzəmətini əskərin ürəyinə salmaq üçün bu şeylər olmalıdır ki, sabah zabit döyüşə əmr verəndə əskər tərəddüdsüz onu icra eləməsi üçün gərək zabitin əzəməti əskərin qəlbinə daxil olsun. Zabit deyə başına dönüm, qurban olun, bir dənə filan işi gör, o zabit sabah döyüşə əmr eləyəndə də əskər getməyəcək. Gərək ondan xahiş eləyə, minnət eləyə ki, o getsin, döyüşsün. Əskərin qəlbinə zabitin əzəmətini salmaq üçün necə o əməlləri eləmək lazımdır, namaz da belədir. Namaz nə üçündür? Namazın tərifi budur ki, namaz Allahın əzəmətini bizim ürəyimizə salır. Allah da namazı ona görə vacib eləyib ki, biz hər an necə əskər hər an hiss eləməlidir, əskərdir. Biz də hər gün 5 dəfə namaz qılmaqla gündə hiss eləməliyik ki, biz bəndəyik, biz müstəqil deyilik, biz Allahın bəndəsiyik. Və o həlledici məqamda da günah qabağımıza çıxanda Allah deyəndə eləmə, onda eləməliyik. Necə o əskərə deyəndə get döyüşə gedəcək. Çünki zabitin əzəməti illərlə, daha doğrusu aylarla onda tərbiyə olunub. Gündə də biz gərək bu əməlləri yerinə yetirək ki, günah məqamında da Allahın əmrini icra eləyə bilək. Biz baxırıq övliyalara, əleyhissalamın rəngi saralırdı. Dillər saqqalı yaş olurdu namazda. Baxırıq, istəyirik belə olaq, bir gün, 2 gün, 5 gün görürük, ola bilmir. Bu məyusluq gətirir bizə. Çünki bizim yanaşmamız düzdür. Bu cür yanaşma bizi naümid eləyər. Biz bu şeylərin dalıcı olmayaq, göz yaşının zadın. Biz ədəbdən başlayaq, namaz ədəbdən başlayır. İnsan vaxtında, azan vaxtı ədəblə Allahın huzurunda diyana, yadına düşə ki, bu bəndədir, Allahın bəndəsidir. Baxmaya halı var, eşqi yoxdur, ədəbə riayət eləyər. Allahın huzurunda diyana, o əməllər ki, buyurub elə, baxışı, hər addımı orada əməllər əhkamda qeyd olunub, ona kamil şəkildə əməl eləyir. Bütün məqamlara çatmaq üçün ilk addım bilirsiniz nədir? İlk addım budur ki, insan Allahın əzəmətini qəlbinə daxil eləyə bilsin. Allahı əzəmətli görsün. Hal mühüm məsələdir. Niyə biz namazda demirik Allahu Rəhman? Deyir, Allahu Əkbərlə namazı başlayır. Allahu Rəhman desəydi, halımız daha yaxşı olardı. Allahın rəhməti ilə başlayaq namaza. Niyə deyir ki, Allahu Əkbər dinə? Çünki namazda hal mühümdür. Namazın işi budur ki, insana Allahın əzəmətini xatırlatsın. Axı, Allahu Rəhman desən, çox cəzb eləyər məni. Məqsəd namazın səni cəzb eləməsidir. Məqsəd budur ki, namaz vaxtı Allahın əzəmətini bütün vücudunla hiss eləyəsən. Torpağa səcdə eləyəsən, niyə deyirlər torpağa səcdə elə, xalçaya yox? Torpağa səcdə eləyəndə insan lap kisilir Allahın huzurunda. Namaz bunun üçündür ki, bizim yadımıza salsın ki, biz Allahın bəndəsiyik. Allahın əzəməti yadımıza düşsün ki, həssas məqamda, günah qabağımıza çıxanda bu əzəmət bizim günah eləməyimizə mane olsun.
Da niyə deməyək? Necə əsgərə zabitlik irəli da demir niyə? Gərək biz də o həll edici məqamda da niyə deməyək? Deyəndə ki, eləmə, deyə baş üstə. Namaz bunun üçündür. Gündəlik həyatda bizi o itayətə hazırlaşdırsın. Allahın əzəmətini hiss eləmədən rəhmətini başa düşə bilməzsən. Allahın əzəmətini gərək başa düşəsən ki, rəhmətini dərk eləyəsən. Və Allahın əzəmətini necə başa düşəsən? Allahın rəhmətini başa düşmək üçün Allah gərək bizə neymət verər. Biz Allah bir şey verəndə gözümüz dolur, deyirik, nə rəhimli Allahsan. Bəs əzəmətini necə başa düşək? Əzəmətini başa düşmək üçün Allah namazı qərar verir. Qiyamətdə hamımız baxacaq, Allahın əzəmətini görəcəyik. Ey o kəs ki, onun əzəməti hesab məqamında zahir olar. Orada hamımız biləcəyik Allahın əzəmətini, amma onu orada bilməyin faydası yoxdur. Dünyada necə eləyək? Bilək, Allah namazı bunun üçün qərar verib ki, əzəməti bizim qəlbimizə daxil olsun. Və bu əzəmət necə ürəyimizə daxil olar? Sadədir yolu. Sadədir ki, azan vaxtı hər namazı vaxtında qılaq, keçirtməyək. Və ədəblə dayanaq Allahın huzurunda. Əzəmət ürəyimizə girəndən sonra məhəbbət də gələcək. Çox görmüsünüz, yəqin moizədə danışmışıq Allahın rəhmətindən. Bəzən mən görmüşəm, cəmaat ağlayırdı. Gözümüzdən yaş da çıxıb, halımız dəyişib. Amma bu hal ilk günaha qədər qalır bizdən. Çölə çıxdıq, günah qabağımıza çıxdı, bu hal yaddan çıxır. Çox həddən artıq elə rəhmətdən, mərhəmətdən danışasan, əzəmət yaddan çıxa, o zaman heç Allahı sevmək də olmur. Məhəbbət gərək əzəmətlə olsun. Əli əleyhissalamın rəhmətindən danışanda hərdən gərək Zülfüqarından da danışasan. Əlini təkcə yetim başına əl çəkməyi sevdirməyib bizə, həm də Zülfüqar qılıncı sevdirir. Niyə Kərbəla şəhidləri içində ən çox Əbəlfəz ağanı istəyirik? Çünki hamıdan çox heybətli idi, əzəmətli idi, həm də mərhəmətli idi. Mərhəmətlə əzəməti gərək biz bir yerdə qəbul eləyək, bir yerdə tanıyaq. Və əzəməti dərk eləmək üçün gərək namaz qılasan. Namazı ədəblə qılasan. Bəzisidir ki, mən günah eləyirəm, bacarmıram. Cavab budur ki, Allahdan qorxmursan. Allahdan niyə qorxmursan? Bax, namazında yəqin gözün oyan bu yana çox qaçır. Namazı düz qıl, ədəblə qıl, o qorxu sənin ürəyivə daxil olacaq. Məhəbbət əzəmətsiz olarsa, insanı günahdan saxlaya bilməz. İnsanı günahdan uzaqlaşdıra bilməz. O bəndələr ki, mənim ibadətimə gəlmirlər, təkəbbür eləyirlər, onları zəlil eləyib cəhənnəmə daxil eləyəcək. Bu qədər mərhəmətin yanında birdən niyə mövzunu dəyişir? Ona görə ki, bizi başa salır ki, əzəməti dərk eləməsən, rəhmət olmayacaq. Görmüsünüz, adam uşağa hirslənir, istəyirsən cəzalandırasan, uşağın üzündə qorxu əlaməti görən kimi alırsan qucağına, ürəyin rəhmə gəlir. Allah da bizim üzümüzdə qorxu görəndən sonra bizə rəhm eləyir. Allah görəndə ki, bizim üzümüzdə qorxu əlaməti var, onda bizə rəhm eləyir. Amma yox, uşaq məhəbbətə arxalanıb bildiyin eləyəndə atanı əksinə görsən qəzəblənir. Odur ki, qorxu ilə məhəbbət yan-yana olmalıdır və namaz bunun üçündür ki, əzəməti bizim ürəyimizə salsın. Əgər namaz salmasa, Allah bəla ilə öz əzəmətini yadımıza salacaq. Zəlzələ ilə yadımıza salacaq, fəqirlik ilə yadımıza salacaq, başqa bəlalarla, çünki bəla vaxtı da görürük ki, bir anın içində hər şeyim əlimdən çıxdı, görürəm mən nə qədər acizəmmiş, öz bacarığıma çox arxalanırdım. Allah bəlanı verir ki, öz qüdrətini yada salsın. Bəzən sağlam adamam, xəstələnirəm, görürəm ki, heç yatağımdan dura bilmirəm, Allahın əzəməti yadıma düşür. Bu bəlalardan uzaq olmaq üçün Allah bir yol qoyub, istəyirsən bəlasız mənim əzəmətimi dərk eləyəsən, namazda onu yol. Namazda başa düşsün da bəla vermərəm. Namazda dərk eləsən, namaz vasitəsilə mənim əzəmətimi başa düşsün da mən sənə bəla, müsibət vermərəm. Versə də o başqa mövzudur ki, sevdiyinə hərdən bəla verir ki, onun məqamını artırsın. Amma ədəbləndirmək üçün daha insana bəla verməz. Namazı vaxtında qılasan, Allaha ehtiram eləyəsən, bir hədis var. Buyurur ki, istəyirsən biləsən Allah yanında hörmətin nə qədərdir, sadədir. Bax, gör Allahın sənin yanında hörmətin nə qədərdir. Nə qədər sən Allaha hörmət qoyursan, işvə yox deyib Allaha tərəf üz tutursan, Allah da o qədər sənə hörmət eləyir.
Bəzən deyir Allah deyir mən bəndələrdən bəzisindən o qədər xoşum gəlmir ki, başını işə qatıram ki, mənim qapıma gəlməyə macal tapmasın. Nəyə görə? Çünki özü üz döndərib. Hərdən deyirsən cümələr niyəmət istə gəlmirsən deyib başım yaman qarışıqdır. Allah istəmir səni cəmaət namazının sırasında görə. İndi yenə deyirəm, bəzən mühüm iş ola bilər. Adamın vəzifəsi başqa şey olar, o heç. Amma bəzi hallarda görsən Allah insanın başını qatır ki, insan Allaha tərəf getməsin. İnsan Allaha nə qədər hörmət qoyursa, Allah da insana o qədər hörmət qoyur. Şeyx Murtəza Zahid var idi alimlərimizdən biri. Deyir, and olsun Allaha ki, hər gecə namazında məni bir səs oyadır. Deyir, ağa Murtəza, dur, namaz vaxtı. Görsən nə qədər hörmət qoyurlar. Bəndəni Allah elçi göndərir namazdan oyatmağa. Çünki bu Allaha hörmət qoyur. Bu namazını diqqətlə qılıb, Allahın haqqını tanıyıb deyə Allah da bəndəsinə hörmət eləyir. Peyğəmbərə bir xidmət eləyibmiş bir vaxt. Gəlir Peyğəmbərin yanına, Peyğəmbər də, onlar da çox kərim şəxslər idi, Əhl-i Beyt Peyğəmbər. Deyir, sənin yaxşılığın əvəzini istəyirəm sənə verəm. Sən ki, mənə filan vaxt yaxşılıq eləmişdin, indi sən istə, nə istəsən mən dua eləyim, Allah versin sənə. Bu görür, istisna fürsət yaranır. Bu hər vaxt ələ düşməz. Məxluqatın əşrəfi, ən üstün insan sənə deyir ki, bu saat məndən nə istəsən, denən Allahdan istəyim, Allah qəbul edəcək. Bu bir an dayanır, deyir, ya Rəsulallah, çox zirəng adam olur. Deyir, ya Rəsulallah, bir şey istəyirəm ki, Allah qiyamətdə məni cənnətə aparsın. Amma cənnətə aparsın, sən harda olacaqsan, sənin yanına. Peyğəmbər baxır, deyir, bunu özün dedin, ya kimsə öyrətmişdir, deyir, yox, elə öz istəyimdir. Baxdım, gördüm səndən nə istəsəm, dünya istəsəm, axır əlimdən çıxacaq. Bu bir dəfə fürsətdir, sən mənə demisən, elə şey istəyim ki, dəyəri olsun. Bundan da dəyərli nə olar ki, ən üstün adam sənsən, mən də sənin yanında olum. Peyğəmbər bir an dayandı, fikirləşdi, dedi ki, olar, qəbuldur. Mən zəmanət verirəm ki, sən mənim yanımda olacaqsan. Bu istədi getməyə, gedəndə Peyğəmbər dalıca dedi ki, amma bir şərti var, sən də gərək mənə kömək eləyəsən. Mənə kömək elə səcdələri uzatmaqla. Sual olur ki, səcdə uzatmağın Peyğəmbərin yanında olmaqla nə əlaqəsi? Səcdəni uzatmaqla niyə adam gedir Peyğəmbərin yanına çıxır? Peyğəmbər niyə ən üstün bəndədir? Ona görə ki, Allahın əzəmətini ən çox dərk eləyən Peyğəmbər idi. Özünü Allahın qabağında hamıdan kiçik bilən Peyğəmbər idi. Səcdə bu xüsusiyyətə malikdir ki, Allahın əzəmətini insana xatırladır. İnsan torpağa alnını qoymaqla öz kiçikliyini başa düşür. Allah da bir qayda qoyur. Kim kiçikliyini dərk eləyərsə mənim qabağımda mən onu ucaldaram. İstəyirsən Peyğəmbərin yanına gedəsən, Allahın əzəməti ürəyivə daxil olsun, bunun ən gözəl yolu səcdədir. Və əzəmət də qəlbivə daxil oldusa, günah eləməyəcəksən. Günah eləmədinsə, Peyğəmbərin yanında olacaqsan. Görürsən necə sadə hədisdə nə qədər mənalar var. Namaz bunun üçündür ki, bizə Allahın əzəmətini xatırlatsın. Və buna nail olsaq, bizim namazımız gözəl namazdır. Allah bizi həqiqi namaz qılanlardan qərar versin inşallah.